Her gün hava hakkında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Milli Hidrometeorologiya Xidməti ölkə ərazisində hava şəraitinin dəyişəcəyi haqqında məlumat yayıb. Bakıda və Abşeron yarımadasında dekabrın 2-sində gözlənilən qısa fasilədən sonra dekabrın 3-dən 7-sinə dək fasilələrlə yağış yağacağı gözlənilir. Yarımadanın bəzi ərazilərində intensivləşəcəyi ehtimalı var, şimal şərq küləyi arabir güclənəcək. Havanın temperaturu 2-3 dərəcə aşağı inəcək, 5-8 dərəcə isti olacağı gözlənilir. Azərbaycanın rayonlarında dekabrın 2-sində gözlənilən qısa fasilədən sonra dekabrın 3-dən 7-sinə də ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə yağış, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Şimal, şərq küləyi arabir güclənəcək. Havanın temperaturu 2-3 dərəcə aşağı inərək, aran rayonlarında 7-12 dərəcə, dağlıq rayonlarda 0-5 dərəcə şaxta olacağı gözlənilir. Çaylarda sululuğun artacağı ehtimal olunur. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.